Rusiya ordusu Ukraynada xüsusi əməliyyatını davam etdirir. Əsas tapşırıq Rusiyanı qərbin hərbi təhdidindən qorumaqdır. Axaraz xəbər verir ki, bu sözləri Rusiya Müdafiə Naziri Sergey Şoygu deyib. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Onun sözlərinə görə Rusiya Silahlı Qüvvələrinin bölmələri qarşıya qoyulan hədəfə çatana qədər xüsusi əməliyyatı davam etdirəcək. Əsas məqsədin Ukraynanın demilitarizasiya və denasifikasiyası olduğu və Donbasın müdafiə edildiyini vurgulayan Şoygu bildirib. Rus ordusu Ukraynanı işğal etmir, mülki insanların təhlükəsizliyini təmin edir. Xüsusi olaraq vurğulayıram ki, yüksək dəqiqlikli silahlarla yalnız hərbi obyektlərə zərbələr endirilir. Bundan başqa Rusiya ilə Ukrayna arasında əsirlər dəyişdirilib, Ukraynanın Sumu vilayətində əsirlərin dəyişdirilməsi üçün yaşıl dəhliz yaradılıb. Əsirlərin dəyişdirilməsi üçün dəhlizin yaradılmasına Ukrayna prezidenti Volodymyr Zelenski göstəriş verib. Yaşıl dəhliz vasitəsilə Ukraynanın 5 əsgəri Rusiyanın 1 zabiti ilə dəyişdirilib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.